Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Xahiş edirik fikirlərinizi bildirin şərh bölməsini yazın. Mütləq fikirlərinizi yazın. Mən sosial şəbəkə hesabında Maqsud Mahmudovun səs yazısını paylaşmışdım. Bir yaz Yeni Sabah azı istinadən xəbər verir ki, bunu prodüser teleaparıcı Tarix Əliyev bildirib. O da dələduzluqda ittiham olunaraq Ukraynadan Azərbaycana gətirilən şəxsdən yanıqlı imiş. Tolik Maqsud Mahmudovun vaxtilə onu da təhqir etdiyini deyib mənə mesaj göndərmişdi ki, sən yaxşı oğlansan, xeyirxah işlərlə məşğul olursan, illərdir bir-birimizi tanıyırıq və s. və ya. Amma sonra məni təhqir etməyə başladı. Yeganə ölkə Azərbaycandır ki, burada müxalifətçilər öz iradlarını söyüşlə ifadə edirlər. Müxalifət də iqtidar da hər ölkədə var, lakin heç bir Azərbaycandakı kimi müxalifət narazılığını təhqirlə çatdırmır. Özünü siyasi blogger adlandıran bəzi kişiciklərimizə isə əmin olun ki, havadarları ev tapşırığı verir. Onların çıxışlarını diqqətlə fikir versəniz görərsiniz ki, hər birinin qarşısında bərək var və dediyini oradan oxuyur. Prodüser bəzi müğənnilərin öz maraqları üçün Maqsuda maddi dəstək olduğunu açıqlayıb, Maqsud Mahmudov da siyasətdən bir xəbər adam olsa da özünü siyasi blogger adlandırırdı. Vaxtilə ölkədə qızıl alveri ilə məşğul olurdu, lombardı vardı və cəmaatın pulunu yiyib ölkədən qaçmışdı. Bakıda bəzi müğənnilərlə tanışlığı var idi deyə gedən kimi başladı onlar haqda ifrat dərəcədə pis şeylər deməyə. Təəssüf ki, Azərbaycanda 10 minlər qazanan qazancının 10%-ini belə vergi verməyən ən az əməkdar artist fəxri adını almaq istəyənlər bu tip reketçilərə pul verir, özlərinə təriflər yağdırdı, rəqiblərini alçaldılar. Mən də elə bir müğənni tanıyıram, adını çəkməyəcəyəm. Bildiyimə görə özünün söyüşlərini sildirməyə görə onlarla əlbir olub güya hansısa qazinin əməliyyat xərcini ödəmişdi. Bəzi qadın müğənnilərə irad bildirəndə deyirdilər ki, qızım böyüyür, sabah oğlum qız alacaq, istəmirəm belə videoların xoşbəxtliklərinə mani olsun. Maqsud Mahmudov da reketçi idi, tutulmasından yox, ifşa olunmasından sevinirəm. Bu adamlar hansı pulla özlərinə necə studiya yaradılar? Onlar maliyyələşdirən kimlərdir? Sevinç Osman qızı Amerikaya getdi, özünə YouTube televiziya açdı. Mənim ona jurnalist kimi böyük hörmətim var, amma Sevinç xanım bu necə olur, pulu rahatlıqla necə tapırsınız? Qısası harada maliyyələşdiniz? Necə oldu ki, gedən kimi hazıra nazir oldunuz? Kamera, studiya, YouTube, televiziya göydən zəmbillə düşdü. Tolik sözü gedən blogerlərə dəstək olan məşhurların da ifşa olunmasını istəyib, həmin blogerlərə dəstək olan müğənnilər də ifşa olunmalıdır. Qoy insanlar görsünlər ki, ölkədə nə qədər saxta vətənpərvər var. Əyninə hərbi forma geyinib vətənpərvərlik mahnısı oxuyan düşmənləri saymaqla bitmir.